Dövlət Təhlükəsizliyi Xidməti Bakıda əməliyyat keçirib. Trend xəbər verir ki, dövlət qurumlarının birində baş tutan əməliyyatda vəzifəli şəxslər saxlanılıb. Qeyri-rəsmi məlumata görə, əməliyyat Dövlət Gümrük Komitəsinin Abşeron və İpək yolu terminallarında həyata keçirilib. Əməliyyatda bir neçə generalın həbs olunduğu qeyd edilir. Qeyd edək ki, əməliyyatla bağlı rəsmi açıqlama veriləcəyi gözlənilir.